Salam hörmətli kanal izləyicilərimiz. Bu gün biz sizə Xırdalanda bir otaqlı həyət evi təqdim edirik, tam əşyalı. Deməli evdə nə görürsüz, hamısı qalır içində. Belə bir otaqdır. Evdə yaşayış yoxdur. Uzun müddət. Pəncərəsi də var. Taxta döşəməsi var. Tək adam üçün yaxşıdır. Qiyməti də ki 15 min manatdır. Burada sanitar qovşağı. Kimlik kartı işləyir vəziyyətdə.